Prezident İlham Əliyevin El Əl Cazarə səfəri Fransa amilini yada salır. Hazırda rəsmi Paris heç bir əsas olmasa da Azərbaycanı Ermənistan'a qarşı müharibə cinayətində ittiham edir. Hərçənd Fransanın tarixi müharibə cinayətləri ilə zəngindir və Bu cinayətlərin əsas hədəfində olan ölkə də Əlcəzayir olub. 132 illik işğal dövründə 1.5 milyondan artıq insan fransızlar tərəfindən öldürüldüyündən Əlcəzayir 1.5 milyon şəhid ölkəsi adlandırılır. Ümumilikdə 10 milyona yaxın Əlcəzayirlinin Fransa müstəmləkə dövrünün qurbanı olduğu bildirilir. Fransanın Əlcəzayirda törətdiyi qətliamlar, habelə müharibə və insanlıq əleyhinə cinayətlər çoxsaylı faktlar sübutlarla təsdiq olunsa da, hələ də Fransa tərəfindən rəsmi tanınmayıb və hətta üzür belə sitanilməyib. Əlcəzayirin tarixi Fransanın qanlı əməlləri ilə yoğrulub desək yanılmarıq. Bundan başqa minlərlə Əlcəzayirli fransızların basdırdığı min apartlaması nəticəsində həlak olub və ya ciddi yaralanıb. Əlcəzayir də Azərbaycan kimi minalardan əziyyət çəkir. Prezident İlham Əliyev Noyabrın 1-də Əlcəzayırda keçirilən Ərab dövlətləri liqasının 31-ci zirvə toplanışında çıxışında bu məsələyə toxunub. Fransanın El Cezayir xalqına qarşı törətdiyi qətliam ki, dünyanın heç vaxt unutmadığı bir hadisədir. Fransa çox dəhşətli bir müharibəni El Cezayir xalqına qarşı yüz ildən çox əvvəl törətdiyi qətliam 1 milyon yarım, 1.5 milyon yarım insanın ölümü ilə nəticələnmişdir və məs bu gün fəlakət hadisəni xatırlayarkən biz belə bir gələcəkdə fəlakətlərin qarşısını alması üçün əlimizdən gəlin etməliyik. Qəddin bu zəni ziyarət edərkən mənə bir məlumat verildi ki, fransız işğalı zamanı fransızlar 5 milyondan çox torpağa minalar basdırmışdı. Və bu isə mənə eyni üzləşdiyimiz, bizim əziyyət hal-hazırda əziyyət çəkdiyimiz 1 milyondan çox minanı Ermənistan işğal zamanı torpaqlarımıza basdırmışdı və müharibə bitdikdən sonra, yəni noyabr 22-də 260-dan çox Azərbaycan vətəndaşı dünyasını dəyişmiş və yaxud da ki, minalara görə müxtəlif bədən xəsarət almışdı və biz öz torpaqlarımızı özümüz bu iş, quruculuq işlərini bərpa işlərini artıq davam etdirməkdəyik. Əslində mina problemi Ermənistanın Azərbaycan'a qarşı uzun illər həyata keçirdiyi mənfur siyasətin növbəti nümunəsidir. Bu ərazilərin kütləvi şəkildə minalanmasında Ermənistanın əsas məqsədi Azərbaycanın işğaldan azad edilmiş ərazilərinə quruculuq və məcburi köçkünlərimizin qaydışı prosesinə mane olmaq. Həmçinin Maksimum dərəcədə Azərbaycanda mülki və hərbi insanlar arasında ölüm hallarının nəil olmaqdı. Azərbaycan Beynəlxalq İnsan Hüquqları Qarşısında da bu məsələni qaldıraraq müraciət edib. Bildirib ki, Azərbaycanın mina təmizləmə fəaliyyətlərinə də də dəstək artırılmalıdır, xüsusilə BMT və onun strukturları tərəfindən dəstəyin artırılmasına ehtiyac var. Hazırda dünyada bir sıra mina təmizləmə təşkilatları fəaliyyət göstərir. Bu sıraya Almaniyada Demira, Fransa'da Amap Humanitaire, Britaniyada Hel Trust kimi təşkilatlar nümunə göstərmək olar. Təəssüf ki, bu qədər beynəlxalq təşkilatlar tərəfindən insan həyatı üçün potensial təhlükə olaraq qalmaqda davam edən minalarla bağlı konkret tədbirlər görülmür. Bu isə günahsız insanların həlak olmasına və ya xəsarət almasına səbəb olur.